Türkiyə-Rusiya Monitoring Mərkəzi Ağdamda yerləşəcək. Oxu24.com-un məlumatına görə bunu Azərbaycan Prezidenti İlham Əliyev dekabrın 12-sində ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədri Stefan Visconti, ABŞ-dan olan həmsədri Andrew Schofer, Rusiyanın Azərbaycandakı səfiri Mikhail Boçarnikov və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kaspişklə görüşü zamanı açıqlayıb. Dövlət başçısı deyib ki, artıq Azərbaycanın Ağdam rayonunda monitoring mərkəzinin yaradılması mərhələsindəyik. Bu məsələ noyabrın 10-da imzaladığımız bəyanatda əks olunub. Türkiyə-Rusiya monitoring mərkəzi atəşkəs rejiminə nəzarət edəcək. Fikrimcə bu regional əməkdaşlığın çox yaxşı təzahürüdür. Həmçinin Türkiyə ilə Rusiya arasında çox məqbul əməkdaşlığın rəmzidir.